Məsələ təcavüz mədəniyyətini ümumiyyətlə yox etməkdir və biz bu patriarxal, maskulin cəmiyyəti, sistemi aradan qaldırmadığımız müddətcə heç birimiz güvəndə deyilik, heç birimiz etibar içərisində yaşaya bilmərik. Nə qadınlar, nə kişilər, nə uşaqlar, nə mental olaraq dəstəyə ehtiyacı olan insanlar. Təəssüf ki, cəmiyyətimizin diqqətini çəkən şey zorbalığın, zorakılığın ən ağır mərhələsi olur. Ən ağır mərhələ deyəndə insest, ailə içi zorakılıq, təcavüz halları və cinayətlər nəzərdə tutulur. Halbuki bəsit qəbul edilən, amma əsla bəsit olmayan, ciddi yanaşmalı olduğumuz zorbalıq və zorakılıq növləri də var. Məsələn, onlardan birini manipulyasiya etmək, birinin icazəsi olmadan bədəninə toxunmaq, onu təhqir eləmək, alçaltmaq, onu iqtisadi olaraq məhdudlaşdırmağa çalışmaq, onun üzərində hegemoniya qurmaq, hökmranlıq yaratmağa çalışmaq. Bunların hər biri ayrı-ayrılıqda ciddi zorakılıq növləri sayılır. Lakin bununla bağlı hər hansısa bir insan dilə gəldiyində, şikayət etdiyində insanlar bunu lüks bir şeymiş kimi qəbul edirlər. Halbuki bunu ayırd eləməyimizə artıq fayda var. Bu bir lüks deyil, bu önləyicidir. Biz bunlara səsimizi çıxardaraq digər daha ağır zorbalığın, zorakılığın, hətta cinayətlərin belə önünü ala bilərik. Xırdasından böyüyünə qədər bütün zorbalıqlar ciddidir və təhlükəlidir. Və biz hər birinə səsimizi ona görə çıxartmalıyıq ki, təcavüz mədəniyyətini canlandırmayaq. Təcavüz mədəniyyətini necə canlandırır insanlar? Bu bəzən bilərəkdən, bəzən də yaxşı niyyətlə də olsa xəbərsizcə dəstək verə bilirik. Məsələn, buna söyüşləri misal gətirə bilərəm. Bəzən cinsiyyətçi söyüşlər istifadə olunur ya da cinsi akt sözləri üzərindən qarşı tərəfi aşağılamaq, təhqir eləmək, alçaltmağa çalışmaq ya da onun üzərində güc, hegemoniya yaratmağa çalışmaq üçün istifadə olunur. Və bunların hər biri təcavüz mədəniyyətini canlandırmaq adına təhlükəlidir. Çünki biz hər dəfəsində cinsi aktı bu cür mənalarda istifadə etdiyimizdə artıq insanlarda buna yönəlik və digər insanlara yönəlik bir metod yaratmış oluruq. Və bu metod da çox adiləşmiş hal sayılır. Məsələn, digər bir misal da bunu deyərkən ağlıma gəlir ki, baş verən hər hansı bir təcavüz ya da cinayət hadisələrini mediada paylaşma üslubumuz da rol oynayır. Məsələn, burada nəyin necə olduğunu ya da ən fərqli perspektivdən belə yanaşsaq, cinayətə göstərən insan ya da təcavüzü edən təcavüzkarı söyərkən, məsələn, onun anası söyülür, onu böyüdən anada günah tapılır, günahkar olaraq görünür. Həmin insana yönəlik aqressiya, onun cəzalandırılma metodlarına dair arzular yazılmağa başlayır. Bəli, hirsimizi ifadə eləyirik, ürəyimiz yanır. Amma bunu eləyərkən maksimum ehtiyatlı olmalıyıq. Çünki biz o cürə metodla aqressiyamızı göstərərkən yenə də təcavüz mədəniyyətini canlandırmış oluruq, dəstəkləmiş oluruq. Təcavüzlə ya da aqressiya ilə, cinsi zorakılıq, zorbalıqla bağlı paylaşılan və deyilən sözlər içərisində çox vaxt dəstəkləyici olub da özünün bundan xəbəri olmayan və özü də bilmədən aqressoru müdafiə edən cümlələr istifadə edən insanlar görürük. Burada səhv hardadır? İnsanlar düşünür ki, həmin şəxsi yaxşı tanıyır, onun əsla belə bir şey etməyəcəyini bilir və həmin şəxs aqressiv şəkildə təcavüzə, cinayətə dəstək topladığında, bununla bağlı çağırışlar etdiyində həmin insanlar düşünürlər ki, sözdür deyir, onsuz da əməldə etməz. Amma mən bir terapist olaraq illərlə təcavüz qurbanlarına, sağ qalanlarla işləyən biri olaraq görürəm ki, ən ummadığımız insan eləyər bunu. Ailə içində, ailənin yaxınında ən ağlımıza gəlməyən insanlar bu aktı reallaşdırır. Və dolayısıyla da bizim şəxsən tanıdığımız adamda əgər belə bir hal müşahidə eləməmişiksə, bu sadəcə bu anlama gəlir. Hələ ki, mənə təcavüz eləməyib. Hələ ki. Digərinə nə etdiyini biz bilə bilmərik. Və bir insan əgər təcavüz mədəniyyətini canlandıracaq, dəstəkləyəcək sözlər istifadə edirsə ki, bura təcavüzkarı dəstəkləmək də daxildir, ondan ummaram, ondan gözləmərəm sözləri belə daxildir. Həmin insanın hər an hər nə isə edə biləcəyini biz öncədən kəstirə bilmərik.
Ona görə də maksimum bu cür situasiyalarda seçdiyimiz sözlərə diqqət eləməyimiz lazımdır. Və bütün hər ixtisasla olan insanlar, hər kəsim buna daha həssaslıqla yanaşmağı lazımdır. Bir də insanlarda səhv bir mif bu formada yaranıb ki, pullu, zəngin, nüfuzlu bir kişi heç vaxt birinə təcavüz eləməz, çünki motivasiyası yoxdur. Ya da iş yerlərində müdirlərin işçiləri qısnamağı, onlara zorbalıq göstərməyi, onlara zoraki yanaşmağı sübut olunmadan qalır. Qadınlar susmaq məcburiyyətində qalır. Ətrafdakılar da inanmır buna, çünki düşünürlər ki, onun nə motivasiya olacaq ki, motivi nədir ki, öz işçisinə bu cür vəzifəli bir şəxs bu cür davransın. Təcrübələr, araşdırmalar, bununla bağlı uzun illər, minlərdən çox işlər göstərir ki, təcavüzkarın məqsədi orada cinsi tələbatı ödəmək deyil. Varsa da belə bir tələbat çox minimumdur. Daha güclü faizi orada əks etdirən şey güc göstərisidir, hegemoniya qurmaqdır. Və əgər zəngin bir adamdan söz gedirsə, həmin insanın oradakı motivasiyası ona öz gücünü xatırladan situasiyalara girməkdir. Ona görə iş yerlərində aşağı təbəqə deyə biləcəkləri işçilərinə qarşı o cür aqressiya göstərmək, onları qısnamaq, onların öz gücünü təsdiq edir özləri üçün. Və onların da işini itirmək qorxusunun olduğunu və təbii ki də səsini çıxarmayacağını bildiyi üçün bu cür aqressiv davranışları limitsizcə durmadan davam elətdirə bilirlər. Aqressiyanı göstərən, cinayəti törədən, təcavüzü edən, təcavüzkar hər kim olursa olsun, etdiyi hərəkətə, göstərdiyi cinayətə görə münasibət görməlidir və buna görə məsuliyyət daşımalıdır, cəzası buna görə kəsilməlidir. Bunun da hüquqi yolları var. Bu insanı müdafiə eləyərkən sadəcə bunu düşünün ki, siz o davranışa dəstək olursunuz. Məsələ təcavüz mədəniyyətini oyatmamaqdır. Məsələ təcavüz mədəniyyətini ümumiyyətlə yox etməkdir. Və biz bu patriarxal, maskulin cəmiyyəti, sistemi aradan qaldırmadığımız müddətcə heç birimiz güvəndə deyilik, heç birimiz etibar içərisində yaşaya bilmərik. Nə qadınlar, nə kişilər, nə uşaqlar, nə mental olaraq dəstəyə ehtiyacı olan insanlar. Ona görə də hər kim olursa olsun, İstər sosial media fenomeni olsun, istər hər hansısa bir nüfuzlu şəxs olsun, istər çox varlı, milyarder bir insan olsun, fərq etmir. Bu insana güc göstərisi üçün çağırış da eləyə bilərlər, aqressiya da göstərə bilərlər, insanları öldürməyə yönəlik elanlar da eləyə bilərlər, ətraflarına insan da toplaya bilərlər. Bizim etməli olduğumuz şey kiçik, böyük ayırd etmədən bütün cinayəti, təcavüzü assosiasiya edəcək hər bir şeyə səsimizi çıxartmalıdır. Gözdən qaçan çox şeylər var. Mütləq insest, təcavüz, cinayət olmalı deyil ki, biz səsimizi çıxardaq. Gözdən qaçan şeylər iqtisadi zorakılıq, psixoloji zorakılıq, sözlü zorakılıqdır və bunların hər birinin ardıca o ağır mərhələlər gəlir. Bunlar başlanğıcdır. Sizin bunları əvvəlcə tanımağınız lazımdır. Birinin sizə yönəlik davranışlarının adının nə olduğunu anlamağınız lazımdır və buna uyğun da səsinizi çıxarmağınız lazımdır. Hər dəfəsində səsimizi çıxardığımızda önləyici addım atmış olacağıq. Bu lüks deyil. Əgər biri sizin bədəninizə toxunursa, əgər getdiyiniz bir yerdə icazəniz olmadan biri sizi qısnayırsa, öpməyə çalışırsa, bədəninizə istəmədiyiniz şəkildə bədəninizin xüsusi zonalarına, əhatələrinə toxunmağa çalışırsa, bu zorakılıqdır, bu qısnamadır və sizin buna səsinizi çıxartmağınız lüks deyil, önləmədir. Lütfən səssiz qalmayın bunlara. Hər hansı bir orqanlara müraciət edə bilərsiniz. Əgər çəkinirsinizsə, sizin güvəndiyiniz insanlarla birlikdə bunu bir addım ata bilərsiniz, paylaşa bilərsiniz. Amma əsla və əsla həmin insanların etdiklərinin yanlarına qalmağına izin verməyin. Əkinçinin yeni videoları haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.